Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdinas sıratal müstakîm. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين. Bütün surelere Besmele ile başlayarak Besmele Bismillahirrahmanirrahim ifadesidir, cümlesidir. Allah'ın adıyla başlayıram demektir. Kur'an-ı Kerim'in bütün surelerine biz okumaya başlayarken bu Besmele ile başlayarak. Demek ki okunuşunda dikkat etmeli olduğumuz megamlar nelerdir? Bismillah sin harfinin hatırlıyoruz ki safir kutsiyeti var idi. Bunu yadımızda saklayarak. Bismillahirrahmanirrahim. Bismillah sözünde Allah sözünün bir elif uzatması var, meddi var. Bismillahi, Bismillahirrahmani. Rahmani sözündeki elif, elif meksure ile, mim harfinin fethesi elif meksure ile uzatılır bir elif miktarı. Bismillahirrahmanirrahim. Sonda, demeli, Mədd-i ariz gətirdiyimizə görə 2-4 əlif uzadırıq. Mən sadəcə mədd-i ariz işarəsini yazıram. Əl-həmdu Əl-həmdu Hə hərfi boğaz hərfi də diqqət edirik. Əl-həmdu Lillahi Yenə Allah kəlməsidir. Bir əlif miqdar uzatması var. Lillahi Rabbil Aləmin Aləmin Sonda yenə nun hərfinin üzərinə məddə sukunu lazım, sukunu ariz gəldiyinə görə məddə ariz qaydası meydana gəlir. 2-4 əlif miqdarı uzanır. Ər-Rahmanir-Rahim ifadəsi bəsmələdə gördüyümüz ifadədir. Ər-Rahmanir-Rahim. Yenə eyni qayda burada da keçərlidir. Məliki bir əlif. Maliki yevmiddin Eyni qayda buradadır. Surədəki bütün ayələrin bitişində bu məddə ariz qaydasını görəcəyik biz. Ona görə bitirərkən bunları 2-4 əlif miqdarı uzadaraq tələffüz edirik. İyyəke İyyəke Diqqət edirik. Yə təşdididir. İyyâke na'budu na'budu ve iyyâke nesta'in Yine meddariz kaydası. T harfiyle bağlı dikkat edirik. T harfiyle del harfinin məxreçleri birbirine yakın olduğuna göre bazen telaffuzda bunlar karıştırılır. Nesta'in şeklinde telaffuz olunur. Dikkat etmeyen de böyle bir xəta baş verir. Ona göre onun Hərfin sifətinə xüsusilə diqqət edirik. Nəstə'in şəklində tələffüz edirik. İhdinə normal hə hərfidir. Boğaz hərfi deyil. Demək, sinə boşluğundan bu hərfi çıxardırıq. İhdinəs İhdinə Bu söz ayrı-ayrılıqda ihdinə sözüdür. Burada normalda sözün sonunda bir əlif miqdarı uzatma var. Amma sözü birləşdirərkən növbəti sözə Məd aradan qalxır, birbaşa birləşdirilir. İhdinəs-sıratal
Sonra ra'da bir elif miktarı uzatmamız var, meddimiz var. Sad hərfinin safir xüsusiyyəti var. Bunu yadda saxlayırıq. Sıratal mus mus yenə safir xüsusiyyəti var. Mustaqim eyni mustaqim sözündəki tə bənzər aqibəti yaşayır. Nəstəin sözündə olduğu kimi. Bəzən bu da müstəqim şəkildə tələffüz olunur. Bu tələrin düzgün tələffüzünə diqqət etmək lazımdır. Müstəqim. Yenə sonda məddə ariz qaydamız var. Bunu da unutmuruq. 2-4 əlif miqdarı. Sırata. Sırata. 1 əlif miqdarı uzadırıq. Sıratalləzinə. Sıratalləzinə. Zəl hərfi peltek hərfdir. Buna diqqət edirik. Sıratalləzinə. En'amte. En'amte. Nun isar olunur. Her hansı bir şekilde tutulma filan başka bir kayda olmur. En'amte. En'amte aleyhim. Aleyhim. Gayril mağdubi. Dad harfi dikkat edirik. Dad harfi çetin harflerden biridir. Dil sağdan veya soldan dişin damakla birleşen hissesine toxundurulması ile telaffuz olunur. Ona göre harfin məkrecine dikkat ederek okuyuruq. Gayril məğdubi. Gayril məğdubi. Yani bu harfi bazen yanlışlıkla del harfi kimi, bazen de za harfi kimi telaffuz edirlər. Ama buna dikkat edirik. İkisi arasında bir ses gelmeli. Gayril məğdubi aleyhim vələ əddallin. Normalde lə üzerinde bir elif miqdarı uzatmamız var, məddimiz var. Vələ əddallin. Ancaq birləşdirərkən, ihtinədə olduğu qayda birləşdirərkən, məd aradan qalxır, birbaşa sözə birləşir. Bu son sözdə bəzi mürəkkəb qaydalar var, bunlara diqqət edirik. Dad hərfidir, yenə çətin hərflərdən biridir. 4 əlif miqdarı uzadılır. 4 əlif miqdarı. Buna məddi lazım deyəcəyik dostlar. Məddi lazım. 4 əlif miqdarı bu hərfi, bu məddi uzatmalıyıq. Özündən sonra təşdidli ləm gəlibdir. O ləmin birinci hissəsi sükunlu olduğuna görə, yəni hərfi mənada əslində dad hərfi da iki dənə ləm var, təşdidli ləm. Bu ləmin birincisi sükunlu olduğuna görə sükun səbəbiyle dad hərfinin məddi deməli 4 əlif miqdarı uzanır. Buna diqqət edirik. Və birləşdirərkən valənin ləsi artıq məd aradan qalxır, birbaşa dad hərfinə birləşir. Valəllə və sonda ləmi də təşdidli tələffüz edirik. Ondan sonra isə yenə məddi ariz qaydasıyla deməli bitiririk. Məddi ariz. Vələddallin deyə surəni tamamlayırıq. Qaydalar bundan ibarətdir. Mən bir daha bu qaydalarla bərabər surəni oxuyaraq sizin diqqətinizə çatdırıram. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin.
İyyâke na'budu ve iyyâke nesta'in. İhdine's-sırâta'l-müstakîm. Sırâta'l-lezîne en'amte aleyhim. Gayri'l-mağdûbi aleyhim veled-dâllîn. Sadakallahu'l-azîm.